Necəsiz? Yaxşı. Çox sağ olun. Sizin təqdimatı da səbirsizliklə gözləyirik. Hakan Bey, klikeri alabilir miyim? Çox sağ olun. Hakan Bey'den sonra danışmak yəqin ki biraz çətin olacaq, ama Hakan Bey'in teoriyada dediği bəzi məsələləri mən çalışdım. Prezentasiyaya praktik keyslər də əlavə edeyim. Özümü təqdim edeyim. Kapital Bank'ın Marketing Expert Mərkəzinin lideriyim Günel Mavliyarova. Ve ümumiyyətlə təqdimata keçməmişdən əvvəl Hakan Bey'in öz çıxışında qeyd elədiyi bir məsələ var idi ki, artıq bu pandemiya dövrü bir çox prosesləri sürətləndirdi. Biz özümüz bank olaraq onu çox bariz hiss etdik. Çünki həmin pandemiya təzə başlayanda bank agile metodologiyasına keçdi. Yəni normalda bu agile way of working, yəni day to day işdə özü bir mürəkkəb prosesdir. Biz onu distant etdik. Yəni bankımız evdən çalışa-çalışa agile-ı tətbiq etməyə başladı. Ve bu iki yıl ərzində müştərilərin hansı nöqtədən hansı nöqtəyə gəldiyini əyani gördük. Yəni bu iki yıl ərzində həmçinin də rəqəmsal marketing tərəfdə də böyük bir layihə etdik və artıq bu layihə haqqında təqdimatda danışacağım. Yəni satışlarımıza necə təsir etdiyini özümüz əyani olaraq gördük. Ümumiyyətlə, datanın rolundan danışmamışdan əvvəl, istehlakçı davranışlarından danışmamışdan əvvəl biz klasik customer journey-ni təsəvvür etməyinizi istəyirəm. Yəni, adətən customer journey e-com bizneslarında çox tətbiq olunur. Yəni, alış-veriş saytları, yəni e-com related saytlarda çox tətbiq olunur. Lakin biz bu e-commerce məntiqini dedik banking məntiqi ilə birləşdirək və əgər əvvəl müştəri hər hansı kanallar vasitəsilə reklamı görüb bir müddətdən sonra purchase, yəni alış qərarını verib o alış qərarını icra etmək üçün filiala gəlməli olurdusa, yəni klassik bankçılıq journey-ini götürsək, filiala gəlməli olurdu və nə bilim saatlarla Kapital Bankdan danışırıq. Saatlarla növbə gözləməli olurdu. Ondan sonra yarı şad, yarı çox da şad yox, filialdan ayrılıb işlərinin dalıca gedirdi. Biz hal-hazırda bu journey-i dedik ki, end to end necə digitallaşdıra bilərik? Yəni problem olaraq onu öz qarşımızda qaldırdıq və end to end satış həyata keçirmək üçün layihəyə başladıq. End-to-end satış həyata keçirməyin əsasında isə əlbəttə ki data dayanır. Yəni end-to-end satışı data driven etmədən həyata keçirmək mümkün deyil. Və bunun üçün nə etdik? Satış varonkası, yəni funnel-ı, Azərbaycan dilində bir çox terminlər olmadığına görə məni üzrü sayın. Sales funnel-ı qurduq. Əgər əlimizdə datalar olmasaydı və biz bu dataları düzgün təhlil edə bilməsəydik, biz bu sales funnel-ı end-to-end qura bilməyəcəkdik. Yəni, ənənəvi marketingdə digital və ya offline fərqi yoxdur. Ənənəvi marketingdə biz funnel-ın yalnız ön hissəsini görürük ki, həm müştəri haradasa bizim reklamımızı gördü, klik elədi, amma klikdən sonra nə baş verdi, bunu heç birimiz görmürük. Ondan sonra da götürürük, zəng eləyirik satış departamentinə və deyirik ki, filan kəs, bu period ərzində satışlarda nə qədər dəyişiklik olub? O da deyib ki, hə, tutalım, ortalama 10% artım olub və biz assume eləyirik, yəni biz düşünürük ki, bu 10% artım haradasa bizim bu marketing fəaliyyətimizin nəticəsində baş verib. Lakin düzgün sales funnel-ın qurulmağı bizə hər mərhələdə müştərinin hansı yolu keçdiyini, hansı mərhələdə qırıldığını, niyə görə qırıldığını onu təhlil etməyə imkan yaradır.
Əlbəttə ki, bunun üçün biz daxildə də bir çox struktur dəyişiklikləri etdik. Məsələn, hal-hazırda Kapital Bank'da dataya yönelik iki struktur var. Data governance var, hansı ki bizim bütün müştəri məlumatlarının mərkəzləşdirilməsinə, onların təhlükəsizliyinə və s. bu tip, yəni governance məsələlərinə cavab deyildi. Digər qurumumuz isə data analitikadır ki, hal-hazırda bizim demək olar ki, hər bir tribe-ımızda bir neçə data analitik işləyir və yəni bütün verilən qərarlar data təhlil olunmadan verilmir. Və hətta bu funnel-ı biz quranda burada maraqlı bir məqamı da qeyd edeyim ki, biz gördük ki, tutalım, artıq satış müştəri müəyyən mərhələyə gəldi və bizim telesales əməkdaşları müştəriyə zəng etməli oldu. O mərhələdə biz böyük həcmdə müştəri itirməyə başladıq. Onu biraz dərinə araşdıranda başa düşdük ki, call centerımız, bizim telesalesımız gələn müştəri axınını tam şəkildə təhlil eləyib geri dönüş eləyə bilmir. Yəni resurs çatışmazlığı var. Bizə data imkan yarattı ki, biz telesales bölməmizi, şöbəmizi demək olar ki, iki dəfə biz artırdıq bu layihə çərçivəsində və nəticədə hansı mərhələdə biz müştəriləri yəni ümumi saydan neçə faizi convert oldu, biz onu artıq yəni əyani şəkildə bu ərəfədə biz həmçinin də BI tool olaraq da tablonu aldıq daxildə istifadə etməyə başladıq. Hal-hazırda real time-da müştərinin hansı mərhələdə olduğunu, harda qırıldığını, yəni ümumiyyətlə bankda gedən bütün business related prosesləri bir necə deyim, interface-də izləyə bilirik. End-to-end satışdan danışanda mən sizə sadəcə indi bilmirəm yaxşı görsənir ya yox. Prosesi də izah etmək istəyərdim. Müştəri tutalım, web sayta gələndən sonra ümumiyyətlə end-to-end satışın necə baş verdiyini də deyim. Biz müştəriləri kateqoriyalaşdırdıq. New to bank clients və existing to bank clients. Bu bizə imkan yarattı ki, biz müştəriləri prescore eləyək və eyni zamanda da bizim əsas problemimiz müştəriləri filiala gətirməmək idi. Bunun üçün biz video identifikasiya sistemi qurduq və müştəriləri filiala gəlmədən yeni müştəriləri video vasitəsilə identifikasiya etdik. Bu prosesi ilk quran yəqin ki bizim bankdır. Başqa hal-hazırda bu cür end-to-end müştərini kredit məhsullarında skor eləyən bank ölkədə yoxdur. Və slaytda da göründüyü kimi, yəni müştərilər sayta gəlir, saytdan sifariş anketinə keçid eləyir. Əgər öz müştərimizdirsə, biz ona dərhal onun kredit limitini göstərmiş oluruq. Öz müştərimiz deyilsə, video identifikasiya keçəndən sonra kredit limitini bilmiş olur və nəticədə müştəriyə həm də məhsulunun çatdırma optionunu verdik ki, istəsə filialdan özü yaxınlaşsın, istəsə bir saat ərzində kuryer vasitəsilə, bu arada Voltla inteqrasiya etdik, yəni kuryer vasitəsilə çatdırmanı eləyirik. Həmçinin də burada bir məsələ var idi ki, nağd pul kreditini müştərilər əslində nağd pul almaq üçün filiala gəlirlər, əllərində pul hiss eləmək istəyirlər. Onu end-to-end journey-ə biz keçirəndə dedik ki, nağd pul kreditini müştərinin cari hesabına və yaxud bank kartına 30 duraq istənilən ATM-dən həmin müştəri kreditini əldə edə bilsin. Yəni, bu cür bizim journey-imiz hal-hazırda fəaliyyət göstərir və effektiv fəaliyyət göstərir, onu deyim. Lakin biz burada daha çox biraz da marketingdən danışmalıyıq, çünki Milli Marketing Forumundayıq. Bunlar işin, belə deyək də, journey tərəfidir, amma işin həmçinində marketing tərəfində bu journey-i qurmaq üçün istifadə elədiyimiz tool-lar var. Alətlər var. Hansı alətlərdən istifadə edirik? İnsaytları necə topluyuruq?
o insightlardan hansı qənaətlərə gəlirik? Bu barədə biraz danışmaq istəyərdim. Məsələn, biz digital satışa keçən kimi ümumiyyətlə müştərilərə göstərdiyimiz hər bir kommunikasiyanı A/B test edirik. Yəni hamımız yəni marketingdə çalışan elə bir yəqin ki marketoloq yoxdur ki A/B testləri bilməsin, amma onu sistematik şəkildə hər bir visualda, yəni mən ki visualları demirəm də, bizim reklama çıxdığımız gündə nə bilim 15-20 dənə visual var. Bu hər bir visual müştərilərlə test olunur və bunu məsələn daha optimal edə bilmək üçün Google Optimize toolundan istifadə edirik və bu təkcə visuallara, yəni visuallara tətbiq olunmur, eyni zamanda da landing page-lərə tətbiq olunur. Yəni əgər müştəri hansısa kampaniyanı görüb bankın landing page-inə gəlirsə, o landing page belə yəni müxtəlif segmentlər arasında və yaxud oxşar segmentlər arasında test olunur. Bu bizim insight toplamaq toolumuzun biridir. Digəri isə yəni biz UX və UI researchlər eləyirik. Yəni bu xüsusilə interface researchlərində bizə çox kömək eləyir. Yəni interface tətbiqində çox kömək eləyir. Eyni zamanda da focus qruplar. Yəni hər hansı bir məhsulumuz, dizaynımız, product, yəni məhsulda dəyişikliklə bağlı mütləq şəkildə focus qruplar, ümumiyyətlə interface testinglər müştərilərlə face to face, yəni üzbəüz keçirilir və onun nəticəsində isə yeni kontentlər yaranır. Bu yeni kontent təkcə vizual kontent demək deyil, həmçinin də məhsul kontenti deməkdir. Çünki indiki dövrdə dəyişikliklərə sürətlə uyğunlaşa bilməmək əslində uduzmaq deməkdir, rəqabətdə uduzmaq deməkdir. Və mən əslində bu dediklərimi indi bir vizuallaşdırmaq istədim. Bu hal-hazırda bankın istifadə etdiyi, yəni bir dövr əvvəl istifadə etdiyi visuallardır. Gördüyünüz kimi 3 dənə fərqli kreativ var. Və əlbəttə ki, bu kreativlərin hazırlanmasında biz müəyyən bir insightlar toplayaraq hazırlamışıq bunu. Bir qayda olaraq biz marketoloqlar düşünürük ki, visualda mütləq qaydada rasional nəsə olmalıdır. Yəni, müştəri qərar vermək üçün biz ona bir nəsə rasional ipucu verməliyik. Amma bizim researchlərimiz və bizim testinglərimiz göstərir ki, heç də həmişə bu elə deyil. İndi siz ekranda görürsünüz 3 visualı. Sizcə bu üçündən ən effektiv olanı hansı olub? Birinci deyənlər varsa əlini qaldırsın. Buradan gör, biraz aktivlik gətirək, abetdən sonra əlinizi qaldırın. Birinci deyən yoxdur aranızda. İkinci deyənlər varmı? Aha, əllər görürəm, artıq daha maraqlıdır. Bəs sizcə üçüncüyə nə düşünürsünüz? Aha, onda auditoriya bizi ilə eyni dalğadadır. Bəli, üçüncü visual çox straightforward, yəni çox direct visualdur. Yəni, nağd pul kreditindən danışdıq və müştərilərə nağd pul göstərdik. Yəni, bu visual bizim indi orada rəqəmləri də görürsünüz. 2 dəfə daha çox click rate gətirdi bizə və bizə leadin kostunu 40% aşağı saldı. Eyni şəkildə də baxın, biraz fərqli bizim məhsulumuz var. Bu mikrokredit məhsuludur. Burada artıq, yəni deməyim, əllər qaldırmaya da bilərsiniz, amma bu mikrokredit məhsulunda isə artıq biraz fərqli segment auditoriyadır. Amma oradan da çıxan o oldu ki, lifestyle daha səmimi ortam, rəngli ortam olan visuallar müştərilərdə, yəni respondentlərdə daha çox müsbət feedback verdi bizə. Amma bu o demək deyil ki, yəni qrafiklərdən, rəqəmlərdən istifadə etmək lazım deyil. Sadəcə olaraq daha çox satışa yönəlik kampaniyalarda, satışa yönəlik mesajlarda straightforward, direct mesajlar vermək, amma daha çox awareness, məhsulla bağlı hansısa mesajlarda lifestyle-a getmək uğurlu seçim olur.
Bir dənə də insight-la paylaşmaq istəyirəm. Web saytlara gəldikdə biz hamımız düşünürük ki, bizim web saytlar effektivdir. Baxırıq 100 dənə benchmark'a, deyirik filan kəs belə cür eləyib, filan şirkət belə cür eləyib, qoy mən də elə eləyim. Capital Bank öz web saytını yeniləyəndə məhz benchmark'lar əsasında yeniləmişdi onu. Lakin biz digital satışlara başlayanda baxdıq ki, bizim satışlarımızın sürəti istədiyimiz qədər deyil. Düşündük ki, bunun səbəbi nə ola bilər? Birinci səbəb olaraq əlbəttə ki, interfeysi götürdük və sifariş bölməsini alt səhifədən üstə gətirdik. Təkcə bir dənə bu minor dəyişiklik bizə 40% daha çox lead gətirdi. Bax, yəni xırda, balaca detallarla biz əslində ümumi biznesə böyük impactlər verə bilirik. Və nəticədə də, yəni sonda demək istədiyim daha bir əhəmiyyətli məqam, yenə də datanın düzgün istifadəsi, müştəri davranışlarının düzgün təhlili bizə həmçinin də məhsulun lifetime value-sunu hesablamağa yardımcı oldu və biz məsələn hər məhsulun artıq Capital Bank üçün kostu nədirsə onu görürük və özümüz üçün bir maksimum cost per sale limiti qoymuşuq. Və başa düşürük ki, biz satışımızı bu rəqəmdən yuxarı qaldıranda o bizim üçün artıq effektiv satış deyil. Bu marketinqə necə təsir etdi? Biz əlimizdə olan kanalları ələdik. Yəni bu nə deməkdir? Baxdıq ki, hansı kanallar bizə cost per sale-da effektivdirsə biz onları saxladıq. Hansı kanallar effektiv deyilsə, ümumi perception olsa da ki, bunlar effektivdir, biz onları sadəcə equation-dan, yəni ümumi iş modelimizdən çıxartdıq. Və beləliklə, yəni ümumiləşdirsəm, bu artıq yekun slayddır. Data-driven marketing, data əsaslı biznes ümumiyyətlə Capital Bank-a nə verdi? Biz rəqəmsal satışlarımızı bir il ərzində 5 dəfə artırdıq. Yəni 5 dəfə. Bu həqiqətən də çox böyük rəqəmdir. Biz layihəyə başlayanda bizim rəqəmsal kanallardan satışımız 15% ətrafı idi. Hal-hazırda bu 50%-dən yuxarı bir rəqəmdir və ki, bizim strateji dövrün KPI-i isə bu rəqəmi 95%-ə qaldırmaqdır. Hələ yolun yarısındayıq. Və burada kiçik yazılıb, amma hər kanal üzrə də statistika var, hansı neçə dəfə artıb. Amma ümumilikdə, yenə dediyim kimi, 5% satış artımını əldə edə bilmişik təkcə, yəni rəqəmsallaşmayla, dataya yönəlik qərarlar qəbul etməklə. Məndən bu qədər. Çox sağ olun. Çox təşəkkür edirəm Günay xanım. Mənim kiçik bir sualım olacaq. Siz başda qeyd etdiniz ki, Agile sistemi də artıq tətbiq edirsiniz. Mən bildiyim qədərilə Azərbaycanda bu sistemi tətbiq edən ilklərdənsiniz və siz daha geniş miqyaslı hər sahədə bu sistemi tətbiq etməyə başlayırsınız. Mənim üçün belə bir sualım olacaq. Capital Bank üçün personanı müəyyən edəndə seçimi necə etdiniz? Və bu persona üçün ən maraqlı paylaşa biləcəyiniz bir insight varmı? Siz düz qeyd etdiniz. Capital Bank'dan öncə bazarda bank sektorunda əlbəttə ki, Agile metodologiyasını tətbiq eləməyə başlayan bir bank var idi. Tədricən digərləri də qoşuldu. Lakin biznesin hər bir istiqamətini Agile-a keçirən yəqin ki, yeganə bizim bankımızdır. Hal-hazırda bizim Agile ofisimizdə 500-dən çox əməkdaş var. Bura biznes və IT related bütün strukturlar daxildir. Belə biz yəni bu qərarı verəndə, yəni ümumiyyətlə Agile keçidi bank hansı məqamda qərarını verdi? Onda ki biz baxdıq ki biz sürətə uyğunlaşa bilmirik. Bankımız o qədər böyükdür ki, yəni böyük qurumlarda, böyük müəssisələrdə dəyişikliyi tətbiq etmək
bilirsiniz ki, bəzən aylar tələb eləyir. Amma rəqabət buna imkan vermir. O aylar bizdə olmur. Ona görə Agile-ın məhz iş prinsipi bizə imkan yaradır ki, biz daha sürətli nələrəsə reaksiya verək. Yəni, əlbəttə ki, istədiyimiz sürəti əldə etmək yenə də çətindir. O da miqyasla əlaqəli bir şeydir. Nəticədə, yəni, ən böyük xidmət müştəri bazası olan bankıq. Amma onunla belə, məsələn, biz özümüz də daxildə görürük ki, cross-funksional komandalar, yəni, bir timdə hər sahədən mütəxəssisin olmağı və iki həftəlik sprintlər, MVP ilə bazara çıxmaq və s. Yəni, bu kimi belə deyək də, qısa müddətli həllər bizə o çevikliyi, yəni tam da olmasa müəyyən qədər vermiş ola bilir. Çox təşəkkür edirəm.